Neçə yaşın oldu Ariz? 37, 38 deyək də, 38. Gecikmisən qardaş, 31-də mən evləndim. Heç demək olmaz, sənə də vermək olar 30 yaş. Deyirlər. Gecikməyə səbəb nə oldu? Valla, nə bilim, onun... Kasıbçılıq? Yox, kasıbçılıq, şükür Allaha. Da evin işin var, işin var, gücün var. Başın sənətə qarışdı. Neçə illər, nə bilim, konservatoriya oxumaq, bir müsabiqə keçməmişik, şükür Allaha. Beynəlxalq Muğam Festivalı, Respublika Muğam Festivalı, hamısı... Hələ o birisləri saymıram, o xalq ulduzu filan. İçə müsabiqələr bu illər başımızı belə qata-qata gəldi ki. Amma əslində evlənmək işi biraz ona da baxmamalıdır. Çarşıq vaxtında evlənmək lazım. Yəni, hər şey bir şəraitini düzüb qoşasan sonra. Valideynlərin sağdır? Bəli, bəli. Eşitdim ki, toy elə olacaq. Biri Bakıda, biri Gürcüstanda. Bəli, burada fikirləşdim ki, musiqiçi toy elə. Bizim bir xanəndələr arasında bir... Aha. Adətən nə var ki, istəyirik ki, bu musiqiçi toyu. Amma ancaq belə deyim də, kişilər olur, musiqiçilər olur. Bizim qadın kollektivimiz də var, onlar da yəni ki, iştirak edəcəklər. Burada, Gürcüstanda bəy gəlin oturacaq. Orada amma haykülü. İnşallah. Əsas toy Gürcüstandadır. Vallahi elə... Qohumdan aldığını yoxsa yad idi? Qohum deyil, yox. Elə bil bizim qonşu kəndlərdən. Gürcüstanlı da da. Qonşu kəndlərdəndir. Bilirsiniz ki, indi hələ ki yol iz bağlıdır. Gedib gəlmək. Təyyarə ilə gedib gələcək. Təyyarə ilə gələcək. İnşallah ki, yaxşı olar. Qulaq, gəlin bacı nə işinə məşğuldur? Hansı işin sahibidir? Valla hələ ki, gəl elə o barədə çox danışmıyor. Haram qutarıb, yaxşı danışdır onu deyə. Həkim də, eşitdir. Bəli, həkimdir. Həkimdir. Sənətlə uyğun gələcəkmi? Bəri başdan demirsən, bax, belə Ariz 2-də də gələ bilər, 1-də də gələ bilər evə. Bəli, indi o şeylər... Amma sənlə yola getmək əlbəttə asandı. Ki, mənlə yola getməyən adam yəqin ki... yola getmək asandı Ariz. Görsən, bax, zahar da deyir onu. Yox, Ariz nə yola... Ariz bir damarını tut və salam. Ariz yəni elə insandır ki, çox sadə, sadəlöp bir insandır. Yəni belə də əsəbi yox. Amma bəlkə hərdən bir əsəbləşər. Əsəbləşəndə bəlkə də o da ola bilər. Siz doğmuşdur biz rayonda, yoxsa yox? O vaxt belə bir fikrimiz oldu, çəkək. Alınmadı. Alınmadı, göyə ki, Gürcüstanda bir çəkək idi, nəysə. Atanız riyaziyyat müəllimi? Yox, ədəbiyyat müəllimi. İndi hal-hazırda da bu yaxınlarda baş müəllim keçdi. Ananız bəs? Anam evdə. Neçə uşaq siz evdə? Üç nəfər. Bir qardaş, iki bacı? Yox, üç qardaşıq da. Üç qardaşsınız? Onlar nə işlə məşğuldur? Böyük qardaşım, burada bir yerdə yaşayırıq. İndi bu evdə mən hələ yaşam. Bu indi burada deyir. Yəni, Bakıda da burada. Yəni, bu evmə yaxın bir həyat edir. Evlidir? Hə, oğlu qardaşım oldu. Qardaşım, maşallah, elə o böyük oldu. Sonra, o birisi qardaşın? O birisi qardaşım Gürcüstandadır. O da böyükdür, yoxsa balaq ortancıdır? O ortancıdır, mən ən kiçik. Ən balaqda sən.